Necə gələ bilərsiniz hakimiyyətə? Orxan müəllim. Bəli. Orxan müəllim. Mən siyasətçiyəm. Bəli. Hələ bilirəm, Əli Kərimli dost durağa basar. Ondan nə hissə gözləmək olar, soxum onun ağzına. Orxan Kötü yalayan da videosu da var. Sən mənim canım, o arxivi axtar gör, o qəhvəmi videosunu tapa bilirsən. Abi zanimət nədir? Qənimət deyəm, götdü başlı adamdır. Qənimətdir, götdü, nə bilirəm. Amca mənim idi. Onun da videosu var idi, oteldə. Görməmişdi. Orxan Bu oyunu quran Xədicə İsmayıllı qəhvədir. müəllim. Belə ki, Gültəkin zırıqdır. Onu aləm tanıyır, məşhur adam bilirsiniz də kimdir. Orxan müəllim.